Sumqayıtda su kəmərlərinə və paylayıcı şəbəkələrə müdaxilələr aşkarlanıb. Yoxlamalar zamanı məlum olub ki, Bakı-Sumqayıt yolu üzərində yerləşən Qu Gölü restoranı sayğacdan kənar xətlə sudan qanunsuz istifadə edib. Qu Gölü restoranı abonentin kodu var. Abonentə smart kart plisi sayğacı quraşdırır. Lakin buna baxmayaraq sayğac kəsilibdir. Sayğacın çıxış hissəsi kəsilərək abonent sayğacdan kənar birbaşa qoşqu edib. Məhəllə adlanan kafedə də sudan uçotsuz istifadə üzə çıxıb. Suya qoşulmaq üçün texniki şərti olmayan kafenin sahibi yaxınlıqdakı şəbəkədən öz başına birləşmə edib. Nəzarət tədbirləri zamanı Sumqayıt şəhərinin ətraf qəsəbə və yeni yaşayış masivlərində bəzi sakinlərin sudan uçotsuz və sayğacdan kənar istifadə etdiyi də məlum olub. Tuzavod 3, mənzil 8-in sayğacına baxış zamanı məlum oldu ki, sayğacın giriş vintiləri hər iki tərəfdən bağlıdır. Buna baxmayaraq, abonent özü sayğacdan əvvəl göründüyü kimi bir dənə şlanq vasitəsi ilə qoşqu eləyib, sağac hər iki tərəfindən, hər iki tərəfdən bağlıdır, sağac işləmir, sudan qeyri-qanunu istifadə eləyir. Əraziyə baxış keçirdiyiniz zaman məlum oldu ki, sərfiyyət azdır, başladı su xəttini bağlayıb, kənar xəttləri yoxlamağa. Baxdıq, gəldi kənar xətti buradan, içərdən aşkar elədik, sayğacı xəttini bağlayıb, hal-hazırda asırıq, bütün xəttlər bu su ilə qidalanır, qeyri-qanunu su xətti ilə qidalanır. Aşkarlanan hər bir fakt üzrə tədbirlər görülüb, özbaşdan çəkilmiş xətlər və qoşulmalar ləğv edilib, qanunsuz istifadəyə görə dəymiş ziyan hesablanaraq ödənişə yönəldilib. Eyni zamanda vətəndaşlar və sahibkarlar içməli su şəbəkələrinə qoşulmaq üçün texniki şərtin alınması və qoşulma qaydaları barədə məlumatlandırılıb. Qeyd edək ki, 6 ay ərzində sudan qanunsuz istifadə ilə bağlı ümumilikdə 9169, Sumqayıt üzrə isə 954 fakt aşkarlanıb. Azərsu vətəndaşları bir daha bu cür əməllərdən çəkinməyi çağırır və bildirir ki, belə qanuna zidd halların qarşısını almaq üçün tədbirlər davam etdiriləcək.